Bu 44 gün önceden dövüşlerde evimin böğrüne geldi düştü. Obyektimin de yanına geldi düştü. İçinde soğan. 300 tona yakın soğanım var içinde. Hiçbir indiyen acında köməkli yeremeyim. Kanalımıza Ağdam rayon Mirəşənli kənd sakini Vüqar Ağayev müraciət edərək bildirir ki, 44 günlük vətən savaşında düşmən tərəfindən atılan mərmi onun evinin yanına və digəri isə onun obyektinə düşüb. Şikayətçi deyir ki, düşən mərmilər səbəbindən onun 300 ton soğanı və 7 ton kartofu ziyan olub. Vətəndaş məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də ona dəymiş ziyan ödənilməyib. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Kanal olmuş olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Ağdam rayonunun Mirəşənli kənd sakini Ağayev Vüqar Aloğlu. Bu 44 gün gedən döyüşlərdə evimin böyrünə gəldi düşdü. Obyektimin də yanına gəldi düşdü. İçində soğan. Nə qədər soğan batdı. Xındırıstan 300 tona yaxın soğanım batdı içində. Xındırıstan kənd sovetliyinə dediyim, bu dəqiqəmdə həmən uçmuş vəziyyətdə sinirlandırıcı götürür, aynı oyunu, hamısı uçmuş vəziyyətdə Xındırıstan sovetliyinə demişəm. Neçə dəfə məlumat vermişəm, deyib gəlib baxış keçirəcəklər, gəlib keçirməyiblər. Ondan da betər, kartof əkdi deyib, kət təsarifatına getdim. Orada 7 ton yarımacan kartof əkdimişəm, Ramal müəllimə də demişəm, onun şoförünə də demişəm, 7 dənə də mərmi gəlib düşmüşdü, 2 metrdə quyaşmışdı. Oradan da o torpağı heylə qoyub çıxmışam. Neçə dəfə müraciət elədim. Hamısına dedim. Dedim gəlin baxın. Çəkilişi də eləyin. Dedilər gəlib baxacağıq. Baxmadılar. Heç bir indiyənəcən də köməkli eləməyiblər. Həmin yerdə 10 minlən yuxarı 11 min. 12 min arası pulu başmışam. Əkilən də kartofu Əhməd Ağlı. Əbitalib. Traktoriniz olub. Sən də oldu iştirak eləmişsən. Su artırmışıq. Su artırandan da sonra alaq götürüb yeri. Sentyabrın 5-i etmişik. Sentyabrın 27-si də müharibə başladı, eləsinə də qaldı. Düz o 2 ay gedən müharibədə yaxınlaşa bilmədik, bilmədik nə tutur. Alaq da basdı. Gəlib axırda da baxdı ki, 7 dənə mərmi düşüb, tabi pis gündədir. 7-8 dənə mərmi düşmüşdü 2 metr, hamısı da qrantlıydı ya da ki 120-lik minamı yoxdur. Yeri üstünə qoymuşdu, çox kuşlaqdan ocaq palının yanında oldu. Gələn baxanda dedi, niyə bunu məlumat vermirsən? Mən də durdum, neçəsinə məlumat verdim, kət təsarifatın idarəsinə getdim, Ramal müəllimə dedim, Orxana dedim, şoför idi onun ki, Orxan gəl bax, çək telefonuna, apar məlumatını da ver. Özüm də gedib orada yazılmışam. Yoncam da batır, kartofum da batır, soğanım da obyektə düşüb, üçüncü günü həmin yerdə uçulu vəziyyətdə durur orada. Qapımda da sənimiz adımı deyişikliyib, şifrimi deyişikliyib. Yəni bu vəziyyətdə soğan satanda diqqətmağa da bax deyimdən ötürü 300 ton soğan düşdü ora mərmiyə. Ondan sonra eləmək zəkdir. Muharibəyə heç kim girmədi. Təhlil qapı gətirəmədi. Soğan çoxmasan soğan satmışdı. Bax orada soğan yoxdur. Hələ indi də elə vəziyyətdədir. Müşoğu götürdü. Elə müşoqlar orada xarab düz gündə də qalıb orada. Heç bir tərəfindən də Xındırıstan sovetliyinə də məlumat verdim. Mavinlə də məlumat vermişəm. Heç bir köməklik olunmuyor. Ölkə rəhbərindən də xahiş edirəm, bizə bir köməklik olsun. Bizim bir belə əziyyət çəkib, iş görmüşük, zülüm çəkmişik. Bu 44 gün gedən döyüşlərdə bizim bu vəziyyətimiz, pis vəziyyət alınır. Hər nə eləmişiksə, hamısı da köməklik olunmuyor. Mən ölkə rəhbərindən xahiş edirəm ki, bizə bir köməklik olunsun. Bizə bütün bu Əhməd Ağlı, Mirəşənli camatına bir köməklik olunsun. Hamının əkdiyi ortalıqda yerdə qaldı, götürə bilmədi. Yığandakı atışma düşdü, qaldı ortalıqda. Mən ölkə rəhbərlərindən xahiş edirəm, bizə bu xalqa, bu camata kömək edirəm.